Salam hörmətli izləyicilər, xoş gördük sizləri Kənd Heyvanları kanalında. Əziz izləyicilər, bugün istərdim bu mövzuya toxunam. Toyuqlarda, çolpalarda, fərələrdə, beçələrdə, xırıltı olanda, yəni kıx olanda o hansı səbəblərdən olur, onun necə müalicə etmək lazımdır, o haqda danışıb məlumat vermək istərdim. Əziz izləyicə, mövzumuza keçməmişdən öncə artıq dərəcədə sizdən xahiş edərdim ki, əgər kanalımıza abunə deyilsinizsə, abunə olun və videolarımıza da like qoyun. İndi keçən əziz izləyicilər mövzumuza. Deməli, bu töyüklarda, beçələrdə, fərələrdə kıx xəstəliyi bir çox səbəblərdən olur. Birincisi, misal üçün töyüklarda qurt xəstə, yəni qurt olanda bunlar o xəstəliyə yoluxa bilərlər, yəni necə yoluxa, qıqqıldayıb, xırıldaya bilərlər. Boğazlarında qurd olur və yaxud bağırsaqlarında qurd olur. Bunun da müalicəsi üçün qurd dərmanları vermək lazımdır. Misal üçün, Zagros var, o Niklasam deyirlər, sarı İran dərmanda onu elə bil ki, bir tabletkada 3 yerə bölünür. Ondan sər-sər ac qarına uduzdurursunuz. Ümumiyyəcə, bütün qurd dərmanlarını sər-sər ac qarına uduzdurmalısınız. Və uduzdurduqdan sonra isə 3-4 saat damdan buraxmışsınız və ac saxlayırsınız. Nə qabağında suyu olur, nə yemi. Onlar, deməli, o dərmandan sonra o qurdlar nəcizinlə bərabər çıxıl çölə. Ondan sonra töyüqları buraxsız, yemliyisiz, damı da təmizliyisiz. Bir dəfə Quşlar TV-də bir abunəçin bu haqda yazmışdı ki, biz dərman verdik, ancaq heç bir qurd tökülmədi. Bu nədəndir, səbəbi nədir? Yəqin töyüqda qurd olmayıb, ona görə tökülmür də. Yəni, ayrı səbəbi nə ola bilər? Bundandır. Hə, və digər qurd dərmanları da var. Təbii ki, onlardan da verə bilərsiniz. Bir də əziz izləyicilər, deməli, töyüqlarda boğazında bir də gözünüz qurd olur, kıq olur, xırıltı olur. Ona da deməli panaçu var. Ona ümumiyyətlə bütün belə deyək, böyük buynuzlu heyvanlara zada da verirlər, quzuya, qoyuna, ondan sonra belə deyək, yəni mala, danıya zada da verirlər. Ondan verirsiniz, uduzdurursunuz, ya elə bir çay qaşığının ucunda hər töyüğün boğazına uduzdurur, cücənin, fərənin də, ya cücə deyəndə, yəni 3-4 aylıq cücələrin uduzdurub buraxsınız. Onu da yenə o qayda ilə eləyirsiniz və ac qarına vermişsiniz, da, yəni yem, su vermişsiniz, 3-4 saat ac qalırlar. Sonra isə buraxsız, yemliyisiz və damı təmizliyisiz. Yəni, bu da boğazında zatda, panaçu da çox gözəl bir dərmandır. Boğazında zatda qıxları, xırıltını zadı, belə deyərdim, götürür. Yəni, bax, belə bu səbəbdən, yəni birinci səbəbi budur, qurddan ola bilər. Ondan sonra da təbii ki, də sarımsaq da qurdu yaxşı tökür. Əgər, məsələn, 5-10 dənə töyüqdürsə, onları ilə sarımsaq da doğrayıb verə bilərsiniz. Qurdu tökür, ancaq dərman versəz daha da yaxşıdır. Və bu qurd dərmanını da çalışın ayda bir dəfə verin. Çünki töyüqlara, xoruzlara, nə bilim bu beçəlilər, çolpalılar da hamısına ayda bir dəfə verilməlidir. Qurd dərmanı verilən töyüqlar həm yaxşı yumurtayırlar, həm yumurtaları yaxşı mayalı olur, həm xoruzlara aktiv olurlar. Yəni, qurd dərmanını çalışın verin. Qurd dərmanı ümumiyyətlə müxtəlifdir. Yəni, tabletka kimi var boğazına uduzdurursunuz. Ondan sonra, belə deyim, sularına qatsız, yemlərinə qatsız, yəni müxtəlif növlərdə olur. Məsələn, bu ay siz onu belə deyim, boğazlarına uduzdurursunuz ki, gələn ay ərinizsiz, yəni bir-bir tuta, əgər sizdə töyüq cücə çoxdursa, bir-bir tutub verməyə, onda belə deyək, götürün, sularına qatın verin, yemlərinə qatın verin, yəni hər ay çalışın verin. Onda töyüqlarınızda kıx xırıltı zad olmayacaqdır. Yəni, birinci səbəb, bax, bu qurddandır. İkinci səbəb, əziz izləyicilər, hava yağışlı olanda bir çox çolpalar, xüsusən çolpalar elə olur, yəni, belə deyək də, başlayırlar qıqqıldamağa, xırıldamağa. Bu da, belə deyim, havanın virus olmağından
asılıdır. Yəni virus olur, xırıltı olur, nə bilim qıqıltı olur. Siz əgər onlara H vaksini vurursunuzsa heç bir qorxusu yoxdur. Çünki H vaksini onların orqanizmasında olduğundan, belə deyək, heç bir şey, o virus onlara elə də təsir etmedi. Təbii ki, o müəyyən viruslardan savayı. Ancaq o yağışlı havada təbii ki, ola bilər elə şeylər ki, bunlar, belə deyim, qıqıldaya bilərlər. Yəni, onun da elə qorxusu yoxdur. Əgər elə bir şeylər olanda biraz sularına vitaminlər qatın, antibiotik olmaq için yağışlı havada, soyuqlu havada hiç töyüxları bile o məsələn, çöldə yağış yağır, siz də bıraxsız yağışın altında istanırlar, ondan sonra nə bilim, əyaqları nəmişdə olur, daha torpaq nəmişdə olur, elə bıraxsız bıraxmaq lazım deyil, çünki virus olur, heç çox baytarlar deyil, misal üçün yağış yağdı, yağışdan sonra otluğa da bıraxmaq lazım deyil. Sinusit zat xəstəliyi, o balaca cücələrdə qan getmə zat olur. Belə deyim, misal üçün siz əgər belə deyək də, mayda zatlı cücələr həyata ucu bıraxsız, hava istidir. Misal üçün, dünən yağış yağıb, sizin cücələrinizdə bir aylıqdır, bir ay yarımlıqdır, yağış yağıbdır, bugün də hava istidir, onu bıraxsız, otlu qazıda, otlunun da üstündə, belə deyim, ot, şey, yağış hələ qurumuyubdur. Bunlar da o 30 adı yiyəcəkdir və başlayacaqdır qıqıldamağa, qan getməyə, yəni virus olur. Ona görə çalışın yağışdan sonra töyüxları, heç ümumiyyətlə böyük töyüxları belə buraxmayın otluğazada. Yəni bax bu səbəblərdən olur. Ondan sonra əziz izləyicilər, spirt və yaxud araq, 1 qram arağı əgər 40 saat olanda boğazında təbii ki müəyyən viruslar ola bilər. Ondan 1 qram töksüz töyğün boğazına, bəyək dediyim kimi sarımsaq doğrayın. Bir də mənim kanalımda Quşlar TV-də var. Soğanı, sarımsağı ət çəkən maşından çəksiz, onu sularına qatıb, qoysuz qabaqlarına. Misal üçün, onun fərqi yoxdur. Məsəl üçün, 10 litr suya bir kilo soğan da qata bilərsiniz, 5-6 tiş sarımsaq da qata bilərsiniz. Yəni, onun elə ziyanı yoxdur. Suyunu içəcəklər, sarımsağı soğan da dibinə yatır, onu da sonra yiyəcəklər. Yəni, onun elə ziyanı yoxdur. Yəni, baxın, 40 bu səbəblərdən olur. Əziz izləyicilər, gələn videomda da digər, belə deyərdim, antibiotiklar haqda danışacağım bu 40-da olanda hansını eləmək lazımdır. Belə, sağ olun, salamat qalın, əziz izləyicilər.